بسم الله الرحمن الرحيم يا ايها الذين امنوا كتب عليكم كتب عليكم الصيام كما كتب على الذين من قبلكم kema kuntu ala <laughs> alladheena min qablikum la allam Rahman ve Rahim olan Allah'ın adıyla. Salam 114 TV'nin efirinde hoş gördü sizi Və məzən söhbətlərimiz davam edir. Bu gün ixlas, səmiyyət və riyakarlıqdan danışacağıq. Mövzuya aydınlıq gətirmək üçün dəvət etdiyimiz qonaqları sizə təqdim edirəm. Qafqaz müsəlmanları idavasının Qazılar şurasının üzvü, İmişli, Saatlı və Sabirabad rayonları üzrə bölgə qazisi Hacı Adgözəl Bəşirov və Bakı şəhəri Əjdər məscidinin imamı İslamşunas Hacı Azər Nəfiyev. Hoş gəlmisiniz. Hacı Adgözəl Çox eşitmişik ikhlas sözünü. Bəzən bilənlər də var, bilməyənlər də var. Gəl əvvəlcə başlayaq. İhlas sözünün mənası nədir və ikhlaslı insan kimə deyilir? Buyurun. Bismillahir-rahmanir-rahim. Əvvəla sizi salamlayıram və Bizonder TV-ni yaranıbdı. Allahdan dəyləyirəm ki, davamlı olsun, xeyirli bərəkətli olsun. Amin dünyamızda insanlarımıza faydalı olsun inşallah. Və məni də bura dəvət etdiyinizə görə sizə minnətdarlığımı bildirirəm. Hoşdur. Doğrudan elə bir gözəl məsələyə toxundunuz ki, mən deyərdim dinin elə canı bu hissəsindədir. İxlas nədir? Əməlin bir cismi var. Bir ruhu var disə əgər namazın zahiri formasıdsa və ya orucun zahiri formasıdsa ruhun içərisində olan o ixlasdır. İxlas saf, təmiz, paç. Mətal olan Allah Qurani-Kərimdə 11 əmzidir Şəm surəsində altı təkid eləyir və bundan sonra buyurur ki, qat əflaha məzzəka. Xoşbəxt oldu o insan ki, öz nəfsini paçladı, təmizlədi. Elbette ki Allah Tebarek ve Teala insanlardan saf niyeti isteyir. İman bir nesinin üzerinde kurulur. Bir insanlar var, dilde la ilahe illallah diyerler ama o la ilahe illallah itikadının kalbinde olmaz. Adam var la ilahe illallah deyir, kalbinde de yeri var ama o yer orada derinleşmeyipti. Üçüncü insanlar, en ali insanlar bulardılar ki, Həm la ilaha illallah deyir, la süpürgəsi, yəni bütünlükdə bütün məbudlar ki, insanlar tanıyırlar, həqiqi ya qeyri-həqiqi, bu insanlar bilirlər, bunların hamısını silib süpürüb bir Allaha saxlamaq. Allahdan başqa hər şeyin çare etmə. Bu insanlar həm o etiqadı dilinlə zikr eləyir, həm qəlbində inanır və qəlbində də artıq tutubdur, dayanıbdır orada o insanın başqa şeylərin gücünə, qüdrətinə, qüvvətinə yox deyibdi. Bu insan da əməlində də rəxsdir. Bəli, o insan şübhəsiz ki onu əməlində zühur eləyəcək. Bir insanın daxili mənəviyyatında ixtlas varsa, onda o insan günahdan uzaq olmağa imkanatı olacaqdır. Bu gün hacı siz zəhmət olmasa ixtlas mövzusu ilə bağlı ixtlas sözünün mənası və kimə deyilir ixtlasni siz. Bismillahir-rahmanir-rahim. Ə, mən də 114 TV-nin fəaliyyətə başlaması münasibəti ilə sizi təbrik eləmək istəyirəm. İnanıram ki, inşallah bu 114 TV xalqımızın dini sahədə maarifləndirməsində xüsusi rolu olacaq inşallah. Ə, əlbəttə Hacının da qeyd elədiyi kimi, yəni İslamda, ıqhlasla bağlı elm, əmal və iqhlas götürülür. Yəni bir insan İslamla bağlı məsələlərdə ə onun müəyyən bir elmi olmalıdır, müəyyən bir ibadət forması olmalıdır və eyni zamanda buna paralel olaraq ə, bu ibadət ixlasla cəmləşməlidir, bütünləşməlidir. Qurani-Kərimdə uca Allah Taala Musa əleyhissalamla bağlı buyurur ki, "Qul fil kitabi Musa innahu kana mukhlasa və kana rasulan nabiyyan." Buyurur uca Allah deyir, kitabda, Quranda Musanı da zikr elə an. Çünki o çox səmimi, ixlaslı bir peyğəmbər idi və Allahın nəbi səydi bütün ibadətlərin özü ixtlasda cəmləşir. İxlas çünki uca Allah'a səmimi qəlbdən inanaraq, tam ona yəqinliklə hər hansı bir yan bir etkisi olmayan, yan bir təsir olmadan uca Allah'a səmimi qəlbdən bağlanmaq, ona ibadət eləmək, ona yönəlmək, bütün ibadətlərini ona xass qılmaq deməkdir. Yəni şirkdən, digər batıl inanclardan uzaq və Allah'a tam bir təslimiyyətlə Allah'a yönəlməsidir ocaq insanın. Orda maraqlı bir məqam. Ayədə siz bəyvdiniz, orada səmimiyyət sözünü də işlətdiniz. İxlas və səmimiyyət. Bunlar sinonimdirmi? Yəni eyni mənanı ifadə edir, yoxsa bunlar arasında müəyyən fərq var? Əlbəttə ki, ixlas və səmimiyyət bir-birinə yaxın mənalar olsa da bir-birindən fərqlidir. Bir insan səmimi ola bilər, amma ixlaslı ola bilməz. Mümkündür ki, bir insan ixlaslı olsun, amma samimiyet o həddə olmasın. Nədir fərq? Fərqləri bundan ibarətdir. Gərək məsələnin biraz dərininə gətsin. İxlas dedikdə nəyi nəzərdə tuturuq? Xalis, saf dedikdə nəyi tuturuq nəzərdə? Bugünkü gün insanın qəlbindəki ixlas dediyimiz məna bütün varlıq aləmdə Allahdan başqa hər şeyi incar etmək. Əməlləri də ona xatir. Hətta bir insanın ə təqvalı olmağa niyyətlənməsi özü belə ixlassızlıqdır. Özü artıq ixlasdan kənardır. Allah Taala'nın peyğəmbərindən hədisdə var buyurur ki, ixlas odur ki, insanın qəlbində Allahdan başqa bir şey yer olmaya. Yəni Allah dedikdə Allah Taala'nın dediklərindən başqa bir şey Qurani-Kərimdə deyirik, "İhdinə sıratal müstaqim, Allah bizi düz yola hidayət elə." O düz yol nədir? məsələ orasında. Yəni düz yoldan kənarda hər nə varsa, artıq o ixlasdan kənardır. İxlas insanın qəlbində olan Allahdan başqa hər şeyin atılması deməkdir. Amma səmimiyyət bütünləri e, səmimi ola bilər. Bir adamla e, rəftarımız səmimi ola bilər. Mən sizlə rəb, e, səmimi rəftar edə bilərəm, amma bu, riyalı ola bilər. Zahirdə səmimiyyət zahiri, əməldir, amma ixtlas batinidir. İxlas insanın mənəviyyətinə aiddir, səmimiyyət isə insanın cisminə aiddir, bədəninə, maddiyyətinə aiddir. Bunların fərqi bundan ibarətdir. Səmimiyyət və ixtlas. Biri insanın maddiyyətinə, biri isə insanın mənəviyyətinə aid olanlardır. Nə qədər də mənəvi bir şeydə olsa, biz qəbul etmiş insanın Mənə bir batini də onun zahirinə təsir eləyir göstərir. Bəs bu ixtlaslı insan deyəndə aydın məsələdir ki, onun qəlbini və düşüncəsini biz görmürük, bilmirik. Amma əməllərində hansı bir formada o özünü göstərir. Əlamətlər nədir? Kimlərə biz ixtlaslı insan deyə bilərik? Əlamətlər yüz Təbii ki, e, siz dediyiniz kimi, yəni elə bir məsələdir ki, bu ihlas e, Hacın qeyd elədiyi kimi, yəni nə qədər də insanın daxilində olan bir məsələ olsa ihlas, amma xaricinə də sirayət edən bir məsələdir. Yəni bir insana bir yaxşılıq eləyirsən, onun əlindən tutarsan, ona bir köməkliyik eləyirsən, nə qədər səmimi olduğun o insanda e, bir vuzu verir. O insan onu anlayar. Və eyni zamanda Allah Taala Qurani-Kərimdə buyurur ki bizə Es-sayyis billah ya ey häləzin əmənə la tubtilu sadəqətukun bilmən vəl əzə. Dər verdiyiniz sədaqələri əziyyət verərək onun başına qalxaraq puça çıxarmayın. Yəni etdiyiniz bütün əməllərdə istər sədaqə verməkdə olsun, istər zəkat verməkdə olsun, Hı. istər namazda olsun, istər orucda olsun bütün ibadətlərdə insanın səmimi olması, ixtılaslı olması ən önəmli amildir. Çünki Allah səmimi olanı, ixtılaslı olanı qəbul edir. Başqa bir ayədə yenəcə Allah buyurur ki, muxlisul ləhuddîn. Onlar deyir, dinə qarşı çox ixtılaslı olarlar, səmimi olarlar və dinin əməllərini yerinə yetirərkən də Onların aməlləri e, ixtlaslı olar, heç bir şəkildə başqasına, başqa insanlara göstəriş xarakteri daşınmaz. Onun üçün e, oruç ibadətində də, bütün e, ümumiyyətlə istər həcc ibadəti olsun, digər ibadətlərin hamısında Allah Taala ixtlaslı olanı, səmimi olanı qəbul edir. Riya qarışanı, təkəbbürlük əlaməti olanı əsla qəbul eləməz. Bu üyam mövzusuna gəldik. İxlas və riyanın fərqi nədir? Yəni mən belə başa düşürəm ki, bu bunlar bir-birinə əks şeylərdir. Bunun fərqi nədən ibarətdir və riyakâr insanın əlamətləri nədir? Buyurun. İxlas sözünün qarşısında riyanı yazvaq, səmimiyyətin qarşısında isə qeyri-səmimilik, belə deyək, bir insanların e, hərəkətlərini görmək mümkündür. İxlas və riya bunlar bir-birinə zidd olan antonim sözlərdir. Ziya Hansı insanlarda və necə bir üz verir? Riyanı bir var, niyat olaraq, bir var, əməl olaraq. Əməl olaraq riyadısa, şübhəsiz o cəmiyyət tərəfindən görsənəcək. El o va, göz onu görmək imkanına malikdir. Amma insanın içərisindəsə o, o riyanı görmək mümkünsüzdür. Məsələn, mümkündür bir insan e, kimisə məni namaz qılan görsün deyə namaz qıla bilər zahir əməli yerinə yetirir. Amma onun qəsdin məni namaz qılsa, qılan görsünlər deyədir. Artıq riya qəsdidir. Ya bir insan e, birinə yaxşılıq eləməyi göstərmək üçün cəmaatın gözündə bir sədaqə verə bilər. Zahirdəki əməli biz gördüyümüz əməldir. Amma içindəki qəsd riyadır. Yəni bir insanın e, əməlində yox, içərisindəki görsən dişi həmin o qəsdini üzə çıxartmaq üçün o bayaq dediyim kimi baxacaqsan nəticə ətibarilə Peyğəmbər həçəm səssəlləmin hədisi var. Bu əməlləri nəticələrinə görə qiymətləndirmək lazımdır. O əməl yüz, hardasa öz nəticəsini verəcəkdir. Riyali əməllərində nəticəsi bilinir, xalis əməllərində nəticəsi bilinir. Mümkündür ki, zaman baxımından bəzi insanlar xalis niyyətləri rial kimi göstərmiş olsun. Ya bazerliyi açarlar xalis kimi göstərmiş olsun. Amma bir zaman keçdikdən sonra isə artıq müəyyən olunur kim istər axirət olsun, istər dünya olsun. Yəni bu məsələləri bir-birindən zahirdə görmək o bir miqdar çox həm peşəkarlığı istəyir, həm də qəlbi təmizliyi istəyir ki, görə biləsən. Buyurun sizə əlavə. Amma hacının dediklərinin əlavə olaraq Ramazan ayındayıq biz hal-hazırda. Amma oruc ibadəti elə bir ibadətdir ki, burada riyanın qarışması Biraz e, çətin məsələdir. Yəni çünki digər ibadətlərdə şəkil var. Məsələn, namaz qılan insan bəlkə göstəriş eləyə bilər, riya eləyə bilər. Amma oruç elə bir ibadətdir. Ki, o insanla e, yalnız Allah arasında olan xüsusi bir ibadat olduğu üçün, yəni bir insan oruç tutduğunu deyib qıraxdan yemək yeyə bilər və yaxud başqa işlər görə bilər. E, amma Allah Taala orucu ona görə fərqləndirir və deyir ki, kim oruç tutarsa, onun dərin mərhəmlatını mən özüm verəcəm. Yəni oruç bu ibadətlərdə biraz fərqlənir. Qardaşımız bir gözəl məsələ toxundu. Əlbəttə ki, biz oruçduq hamdayuq. E, Orucluğun insan üçün yaratdığı gözəlliklərdən birisi budur. Bir insanın üç üstəsində tələmək mümkündür. Bir insanın şəxsiyyəti var. Atası, anası kimdir? Kimin övladıdır? Harada doğulub? Hansilə doğulub, boyu nədir, gözünün rəngi nədir? Tanımaq üçün burdan baxmaq lazımdır. 1-bud. 2-inci insanın, eee, şəxsiyyətinin, əxlaqi dəyərləridir. Ədalətlidirmi? Yəqin ki, mərhəmətlidirmi? Yəqin ki, əsəbanıdır, hər nədir? Bu insanın, eee, xarakteri kimdir? Burdan da tanımaq mümkündür. Amma 3-cü bir tanım var. O da insanın özüdür. Öz kimdir? Öz Bir insanın özü, özəyi bizim Azərbaycan dilində bu öz sözü çox işlənir. Bəzən deyirəm özüm özümlə danışırdım. Bu öz Ramazan ayında özün biruz verir. Nədə? Bir insanın özü özünün şəxsiyyəti ilə, xarakteri ilə mübarizə aparır. Onu açıq göstərir ki, bu maddi bədəni idarə edilən həmin o özdür. O öz işi, o özün ne başkasına bilmek için ihtiyacı yoktu. O öz özünde bilir, bilir ki özü de bilir. Bir bilim, bir öf bilim var. Bir var elmi hüsulidir, bir var hüzuridir. Bir var bilmeç, bir var bilineni bilmeç, bir var bilinmeyeni bilmeç, bir var bileni bilmeç. O bileni bilmeç o insanın özüdür. Ramazan ayında şu oruç bilavası o bileni tanımak için. Özün üze çıkması için. yaranmış ən gözəl şəraitdir. Ramazan ayı insanın özün, o ki, ikhlas elə o özün içindədir. Mutaal alan Allah Taala bunu hər yerdə deyir. Biz zəkkaha sözü var Quranda qədəflə həmən zəkkaha. Bir də var və qəd xaməməndə səha. Sürətlə Quranda neçə yerlərdə bir paç saxlamaq var, bir bulaşmaq var. Demək o qədər e, sabit bir ol yoxdu hesap edəyincə ya bulaşacaq ya özün qoruyacaq. O ixtlas insanın mənəviyatında. İnsan niyə günah eləyir? Qardaşımız bir müddət danışdı. Mən də ona əg vaxt varsa danışa bilərəm. Hı, hı. Hə, insan niyə günah eləyir? İnsanın günah etməsinə səbəb insanın həmin qəlbində olan o xoşa gəlməyən sifətlərdir. Bir insanın ona meyli olmasa, bəziləri şəhvət sözün istəklə qarşılaştırırlar. Amma şehvet istək deyil. Şehvet meildi. Yəni iştah da sözləndir. Ramazan ayında qadağalarına bax söz bu iki şeyi görmüş olluq. Şehvet və iştah ikisi burdadır. Şehvətdə qadağə eləyibdi, iştaha da qadağə eləyibdi. Şehvet əslində meyllənmək deməkdir. Meyillənmə istək deyil. İstək meylin doğduğu, həyata keçirdiyi bir şeydir. Meyilləndikdən sonra istək var. Hazreti Yusuf peyğəmbərə bir bax. Hazreti Yusuf peygambərə hər bir tərəfdən Yusuf Yusuf deyə çağırır. Amma Yusuf nə deyir? Yusuf deyir ki, mən zindanı siçirəm. Çünki onun qəlbində o meyllənmə yoxdur. Xanımlığa meyllənmə yoxdur. Hə, Hazreti ha, Adəm də var. Hazreti Adəmə e buğda əmr verildi. Hazreti Adəmə e deyildi yeme, amma onu yedi. Onu yedi. Amma Hz. Yusuf peyğəmbər isə dedi, "Yox, mənim qəlbimdə ona meyl yoxdur." İnsanın əvvəl görəcəyi iş həmin o mənəvin mənbəyin təmizləməkdir. Əyən mənbədə, məsələn, insanlar var ki, oğurluq eləyirlər. Onun bunun cibindən pul aparırlar, doğrudurmu? Adam da var ki, milyon tapır, aparı sahibinə verir. Niyə? Çünki onu yeməyə meyli yoxdur. O mənbəsində insan gərəkdir özün düzəltməyə ehtiyacınsın. Əslində ihlas elə həmin o mənbədir. O mənbə saflaşmalıdır, çəçinliklərdən təmizlənməlidir. Əgəm o mənbə təmizlənəcəksə, suyun mənbəsi, gələn sular da hamısı şübhəsiz sik gözəl olmuş olacaq. Bu, eee, e, deyirik, biri deyir ki, e, təsəvvür ki, ihlas cənnəti aparan yoldursa, riyakarlıq da cəhənnəmi aparan yoldur. Riyakarlıqla, riya ilə bağlı qulanda da çoxlu ayələr var, məqamlar var ə e, nə buyurulurdü? Əsas məqam nədir? İbarətdir və əgər ixtlaslıya bir səbabdısə, bu e, bunun mükafatı verilirsə, riyanın da yəqin ki bir cəzası var. Bununla bağlı hansı məqamlar var? Buyurun. E, İslamda riyakarlıq münafəkliklərin bir əlamətlərindən birisi olaraq qeyd olunur və e, insanın, yəni Allahın buyurduğu əmrlərə, qadağalara, Allahın göstərmiş olduğu yola səmimi məqalədən inanmadan özünü inanmış kimi göstərmək və əməllərini əksik göstərməsi, əməllərində əksikliyin olması insanın münafıqliyinin əlamətlərindən birisi olaraq qeyd olunur və Allah Taala Qurani-Kərimdə də buyurur ki, ey siz burada innal munafiqina fi dərkil asfala minan nar. Buyurur, münafıqlərdir qiyamətdə cəhənnəmin ən alt təbəqəsində olacaqlar. Yəni insanın ə əməllərində riyanın qarışması, Allah qorusun, yəni o qədər şiddətli, o qədər dəhşətli bir məsələdir ki, yəni onu cəhənnəmə aparıb, hətta cəhənnəmin ən alt təbəqəsinə salacaq qədər ə, çox şiddətli bir Allah Taalanın bizə bir ə, xəbərdarlığı var. Onun üçün həqiqətən insan öz əməlində riyakarlığa yol verməməlidir. Səmimi olmalıdır, ixlaslı olmalıdır. Yəni biz e, 200lük də ifadəsində deyirlər də belə deyir. Bəli, bəli, 200lük. Yəni insanın belə olub başqacür görünməsi və yaxud o cür olub bu şəkildə görünməsi deməkdir riyakarlığ. Biz İslamın əməllərini, ümiyyətlə ibadətləri bir üç bucağa bənzətsək, bir bucağın biri elm, o bir bucaq əmal o bir bucaq isə ixtlasdır, səmimiyyətdir. Yəni bunlar üçü birlikdə bir bütünlük arzə verir. Bunlardan biri isə əksik olduğu təqdirdə o ibadətdə qüsur var, əksizlik var və Allah Taala o ibadətin də ə, qəbul olunmayacağını bildirir. Yəni çünki Allah ixtlaslı olan, səmimi olan ibadəti qəbul edəcəyini bizə də bəyan edir. Hacı, siz bayaqlar sözünüzə başlayanda dediniz, ixtlas elə dinin özüdür az qala. Və Quranda da İhlas surəsi də var. Bu surədən çıxış eləyərək nəyi ifadə edir və Allah bizə nəyi bildirmək istirir? Hz. Təmir Əl-Məmin Əleyhissəlamdan -əl bir hədis var. Buyurur ki, ilmin əvvəli Allahı tanımaqdır. Axırı isə bütün işləri Allah'a həvalə etmək deməkdir. Əslində əlim bir insanın eee bir şeyi görməsinin əksidir, beyindəki olan əksinə deyil. Biz şahadat veririk adətən deyirik əşəhədu əllə iləhə illəllah. Şahadat verdiyimiz ya gördüyümüz olmalı, ya eşitdiyimiz olmalı, ya daddığımız, ya toxunduğumuz. Yəni beş duyu orqanlarının biri ilə görmüşüksə buna şahadat veririk. Bəs Allahın birliciyi və Allahdan başqa məbudun olmaması bularla ki qəbul olunacaq bir elmi deyil, bəs nəyin şahadətidir? Əbu şahadət o insanın imanının şahadətidir. Qalbinin etiqadının şahadətidir. O birliyi qəbul etmək. Hz. Əl-Ələysələm buyurur ki, yox olmadan var olan varlıqdır. Diqqət eləyin. O İhlas surəsi həmin budur. Bəzi insanların etiqadına görə bütün varlıq aləmi Allahdan daşıbdı. Düzü desəm bəzi deyirlər. İndi biz bu gün e, modern dünyada yaşayırıq. Elmlər də açıq-ortalıqda mesela Hz. İsa (əleyhissəlam)ı Allahın övladı kimi də qəbul edirlər. Yəni onun dünyaya gətirdiyi kimi doğmaz kimi. Başqa dinlərdə də, məzhəblərdə də belə deyək, yollarda da var bu etiqad. Amma İslam dini bu etiqadı inkar eləyir. Allah buyurur: "Qul Huval-lahu ahad. O Allah birdir. Allahus-samed. Allah Teala muhtac deyil. Semad sözünün mənaları çoxdur. Sözü bura gətmək istəyirəm. Lem yalid va lem yulad. Doğməyibdi və doğulmayıbdi. Bu doğmaq nə demək? Axı bizim ilç Allah barəsində düşündüyümüz varlıq aləminin ilçi Allahdır. Biri ondan nə varsa bütün Allahdan başqa hər nə varsa artıq yaranmışdı bunu onun içindənmi çıxdıqların, yəni onunmu dünyaya gətirdiklərinin etiqadı. Əvvəl Allahı yoxdan var sayısax, Allahdan qabaq bir yoxluq etiqadına malik olmuş oluq. Ona görə deyirlər, "lem yalid və lem yulad." Doğmiydi. Onun nə ensədür? Yəni bildiyimiz bütün dünyanın, elmin, əqlin, fəlsəfənin, dinin də tutacağı budur. Heç Quran-ı Kərimdə Allah var deyə bir aya yoxdur. Allah təkdir ayə var. Allahın şərikiləri yoxdur deyə ayə var. Allahın oğlu olması barəsində söz yoxdur. Çünki bu etiqad qəbul olunmuş bir etiqaddır. İstənil müşriklərdə olmuş olsun, istənil kəyirlərində. Həmin bu ixtlas da onu qəbul etmək. Bir insan ona yetişsə, o Allahın birlliyinə yetişsə, axırında bütün işləri ona həvalə eləyə, artıq bütün varlıq alamının onun ixtiyarında olduğunu özünün də onun ixtiyarında olduğunu və özünün də onun yaratdığı aləmdəki nizama insan özünü təslim edir. İslam sözünün mənası təslimçilikdir də. Bir insan təslim olur. Haq müqabilində, Allah müqabilində təslim olur. O ixtilas həmin onun ixtilasıdır ki, bir insan zehnindəki, etiqadındakı, inamındakı, imanındakı bütün o əskiklərin hamısını silə və o Allahı doğru və düzgün etiqadı ilə qəbul elə. Ona görə o İxlas surəsi həmin onun xalis Allah Taala'nın insanlar tərəfindən bilinə biləcəyi bir formatıdır. Bəzən deyirlər ki, İxlas surəsi Allahın əstəğfirullah belə deyə şəxsiyyət vəsiqəsi kimi. Belə deyə Allah Taala özün insanlara tanıtdırır. Məni tanıtmək istəsən, mən tanımaq istəsəm buçu tanıgınən. Allah öz peyğəmbərnə deyir məni belə tanıq ilə. Ərəbicə tanıtdırır Allah Taala. Amma Allah özü özün peyğəmbərin diliylə ay Quranla bizə bucür tanıtdırır ki, o suranın adın da həqiqi safı bunlardan ibarətdir. İhlas surəsidir. Hazranın sözünə qüvvət elə biz lə ilahə illallah dediyimiz zaman lə ilahə deyərək heç bir ilah yoxdur. İllallah bir tək Allah vardır. Yəni bunun özü ilə Allahın saflığını, Allahın təkliyini, e, vəhdaniyyətini, yəni bütün ilahlardan münaziz olduğunu, Allahın vəhdaniyyətinin, varlığının təkliyinin mənasını kimi anlamaq lazımdır. Əlbəttə, İxlas surəsi acı çox gözəl izah elədi. Bu şəkildə biz anlamalıyıq, tərk etməliyik inşallah. Mövzu ilə bağlı əlavə etmək istədiyiniz bir şey varmı? Dadəbişsiz Əhəd sözünə mən istərdim, eee, deyinim bu məktəbə də, məsələdə əhd əslində bir demək ki, bizim kitablarımızda var. Hazreti Əmirəl Mümmədiləleyhissalam buyurur ki, bir neçə bir var, növ olaraq, hal olaraq var, say olaraq var. Allahın burada istifadə olunduğu əhd onların heç birisi deyil. Bizim Azərbaycan dilində mən Əllame Təbətəbainin təfsir Əlbizanı var. O kitabı o vaxt oxuyanda qeyd eləmişdim. Bizim Azərbaycan dilində istətdiyimiz bir söz var, tək tək sayı döyüş. Tək sayı girməz. Deməz də təkdən sonra məsələn 2 gəlir, 3 gəlir, 4 gəlir. Ya tək hal döyü. Tək, yəni bütün varlıqlar, sonsuzluğun da limiti o birə bərabərdir. Bir şeyi bir-birinə bağlasan sonsuz olaraq, axırda o birdən qaynaçaqdır. Əhəd həmin mənanədədir ki, bütün yox olmadan var olan varlıq Əhəd. Birdən başladı. Çox sağ olun. Maşallah ağzınızdan düy töklədir amma e, nə təəssüf ki, verilişinin də bir formatı var və sonuna yetişdik. Təşəkkür eləyirəm gəldiyiniz üçün. Hörmətli tamaşaçılar, bu günkü verilişimiz də burada sona etdi. Allah hər birinizi, hər birimizi ixtılaslı bəndələrdən eləsin. Bir üzlü insanlardan eləsin. İki üzlüllərdən və riyakarlıqdan uzaq eləsin. Allah oruc, namaz və ibadətlərinizi digər ibadətlərinizi qəbul eləsin inşallah. Bizi verişin sonuna də qəbəllə izlədiyiniz üçün təşəkkür edirəm. Allah amanınız. Allah اشهد ان لا اله الا الله اشهد ان بسم الله الرحمن الرحيم اللهم اغسلني فيه من الذنوب وطهرني فيه من العيوب وامتحن قلبي فيه بتقوى القلوب يا مقيل عثرات المذنبين 23. Günün duası. İlahi, bu ayda mənim günahlarımı yuy, pak et. Məni əyiblərdən təmizlə, qəlbimi ürəklərdəki təqva qorxusu ilə imtahana çək. Ey günahkarların büdrəmələrini bağışlayan Allah,